Salam Əsənoğlu 444 izləyiciləri. Bu gün sizlərə ayaqaltı modellərini göstərmək istəyirəm. Deməli, EVA ayaqaltılar, Cruze məsəl üçün 2016, Hyundai i30, Kia Ceed 2008, 2009. Sonra bu nədir? Bu da Hyundai i30-un başqa bir variantı, qırmızı xanatla qəşəngdir. Sonra Hyundai Elantra. Nədir? Bu Mercedes C-Class-dır. Bu Mercedesin sonra parça ayaqaltıları da var. 4 göz, çeşka, tülkü göz, rezin ayaqaltılarımız, Hyundai Santa Fe yazı iləndir. Ford Fusion üçün o belə qəşəng maraqlı ayaqaltıdır. Tək qiymət eləyirik bunların hamısına. Mart ayının 18-nə kimi 35.